Həm bəsli insanı bərnaməsini tamaşa edirsiniz. Əziz tamaşaçılar, bu bərnaməyə xoş gəlibsiniz. Mən İrəc Rizayi, Suhilə Dalbənd, otaq fərmanlarının əziz həmkarım, sizə salam ərz edirik. Bu bərnamə Tirin 22-sində 1401-də zəbt olur. Əziz tamaşaçılar, həm bəsli insanı bərnaməsini ixtisas vermişik günləri Sunqunun mədəninin morundə, kargərlərin etisabı morundə söhbət edəcəyik. Tirin 14-dən ta 18-inə qədər Əlbən 3000-dən yuxarı karicər Songunun mis vərzqanda etisab eləmişdilər. Rejim nirlari ilə bunlara həmlə elədi, sərkubgər nirlari ilə və bunların 7 dənə karicərin dəstgir elədi, tutdu və təhdidlə, vəd ilə səy elədi ki, bu etisabı sındırsın və sındırdı. Məhməd Şiqo ilə söhbət eləyəcəyik moriddə, bu etisabı moridində nə ittifak düşdü vərzqanın mədənində, Songun mədənində. Məhəmməd Şiqoyu, həmbəsli insan bərnaməsində çox xoş gəlibsiniz. Salam verirəm sizə və əziz tamaşaçılarınıza. Məhəmməd Şiqoyu, sual budur, axırı xəbərlər bu etisabdan nə minədir? Həmancə ki, bilirik, əlan filmdə pəxş olacaqdır, siz söhbət edirsiniz. Həmrah etisaba həmlə elədilər, karicələrə həmlə elədilər və sərkub elədilər, səylə də sərkub eləsinə karicələrin. Nə ətfaq oldu? O təsir olan 7 xaricərdən nə xəbər? Bəli, özü ki, siz də işarə elədiniz. Cümə günü, yəni 17-sində Nivi İntizam Hüquq Qablən də məndəqədə var idi. 2-300 nəfər Nivi İntizamı demişdilər, rüşdər vermişdilər xaricərlərə və hal xaricərlər müqavimət eləmişdilər. Bunu ta axır günündə süb tərəfi gəldilər xaricərlər ki, çadır vurmuşdular orada, mədənin qapısında, mədənin qapısını bağlamışdılar ki, maşınlar eşə çıxmayalar. Orada xaricərlərə fişar gətirdilər ki, xaricərlər çadırların yerini əvəz elədilər və ondan sonra da başladılar xaricərlərə həmlə eləməyə. Həmlə eləməyə bu mənənin ki, bilaxərə qablən də aylama üzrə demişdilər ki, bizə dərəcə kartvarma istəyibdir. Və şirkət məsə İran versək, deyirdik ki, biz elə bilməliq icazə verək xarabkarlıq olaq, bəd etisab idaması olaq üçün və hazırlarız olaq. Dəhal, qarjərlər 4 gün etisabə aldırdılar, cümə günü qarjə həmlə elədilər. 16 nəfəri tutdular, qucur ki, həmlədər, filmdə vardı ətmən, əziz tamaşaçılar xəbər eşitdilər, bəkincə geriblər. Muta qarjərlər mahfuzlar, bir tədətlərin təbən 11 nəfərlərin azad edirlər, 7 nəfər qarjərlərdən qaldırır azadda. Nə mənə gəlirlər, həbəylən dəskir edirlər və qarfərmə bu xatəyəm ki, qarjərlərə fişar gətirə deyilir, bilə qarjərlərə təhdid edirlər, deyilir ki, ta ehtisabı qutarmasaz, bu 7 nəfəri azad eləməyəcək. Bu dairənin qarjərlərə fişar gətirlər və qarjərləri məcbur qədədər vaqə təhdid ilə fişar ilə ki, neynələr ehtisaba xatma verilir. Songun misin xaricərlərin etisabı nə işləyidirlər əs və mütalibələri, istədikləri nə minə idi? Aya bu, eləyə bildilər cavab alaraq o mütalibələrinə? Olan əsli mütalibələri bu iki istilər təbəqəbəndi məşağıl icra olan hüquqları yuxarıyalarını bərabər olan xaricər qeymanı, xaricər qərardatı sabıtı vardır hüquqları bərabər olan. Ondan əlavə, bimə-hay dərmanları ki, vardır, az bilələrinə pərdəq verilir, 300 səhmin bəxt çox qismətincə özləri pərdəq edirlər, bir xasırları da buyurur. Bir xasırları da buyurur ki, bir sərə qarəcərlər ki, keçən ildə Azərayın, keçən 1400-də etisab eləmişlər, feylən qərarcatları təmdid olmayıbdır. Yəni, feylən fikrim 60 nəfər qarəcərdir, hey bilələrin, başda dolandırırlar və harbi xasırları da buyurur ki, nə mənə deyirlər, qarjərlər iş üstə qayıdırlar. Bunda əsasən xasırlar, həmin xasırlardır ki, bir ildən çoxdur, bunlar mətrəh edirlər. Qarfarma və hükumətin banduları ki, o məntəqədə əzələ şirkətin məsəvi hesab sərçəkmə ki, qullan qarfarmaya uzatdı, misi süncün yoğun hesabəsindən də dövlət fərmanlar vədə verdilər, geçən tərk, geçən ildə vədə verdilər və bir illərdə vədə bu üçüncü dəhvəli ki, qarcərlər tərəfən 3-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 
məzuzə edilədilər. Orada buyur ki, dedilər ki, bir seri karcələrə ki, təbəqəbəndi məşağıl icra olmuşdu bilələrinə, məsələn, az pul vermişdilər, onu quya qərar bir komisyon qoyular,
mühasibə eləyirlər, neçə il işləyiblər, nəzir işləyiblər, aparı oxlar nəzirdə, ləxərə bilirlərindən mən elə təbəvəndi məşahidir. Bunu tabi yana da əsli məsələ ki, əmlən izah qorudu kariyerlərin qazıdığına rağmen bu iki təhdid edilədilər, zorunla, sərqubla etisab edilədilər. Bu iki kariyerlərin, zəzində məyəndə, kariyerlər gəyə, bu yetki nəfər gərək azad olalar və bilələrini heç sabıqı bu cürmə əmniyyətə qərarlar. Axırın xəbərlər ki, vardı, ehtimal bu iki kariyerlər azad olar, dünənlər deyib də azad olar, hənuz təyid eləmə olmuş ki, aya bağın bu yetki nəfər kariyer azad olublar ya azad olur. Bəli, əsasən məsələ mütalibələrdir ki, çünki bu mütalibələrdən ki, işə rədim, ləxərə bir ildən çoxdur məşğul etsaq və mübarizələr. Məhəməd Şükürəz, kariyerlər, sunğun kariyerləri, mədən kariyerləri ati bərnamələrdə, ati etisablanda, etirazlanda nə rəvişlər gərək götürürlər ki, eləyə bilər çoxdur bu etisabdan bəhrə apararlar ya istədiklərin karfərmiyə təhmil eləyələr və təhdid və eyrabı vəhşətdən qabağın alalar. Bir dənə mühim məsələ bu, əvvəldə ikinci dəfədir ki, Cumhuriyyət İslamı bu geçən ilin içində, bu qüllən bir ilin içində, yəni Azər ayını, geçən Azər ayından tabiyyiləsən cürət edir ki, qarələrə həmlə eləyək. Seri də qablan da hamlələrdir, mütəhamləsi buyurur ki, bir yaxara çox təhdid edilədir, fəqət bir nəfərə tutdular, bir iki saat saxladılar, dəlili buyurur ki, onda 9 dənə şirkət geçən il etisab olunurdu, qarjərlərin teyləri çoxudur, iddihatları çoxudur, hamısı əlilədir, hamısı bir söz var. Bunu görsətdir ki, bu etisabı ki, əxir oldu, nəxərə qarjərlər qarxərlərin qabağında mədəni qapısını bağlamışdılar, işi təhdil eləmişdilər. Bunu tabi bir seri də ayrı qarjərlərdən 3000 nəfərə fəqət etisaba girmişdi. 2000 nəfərə məcburdurlar, işləyirlər ya və hal ayrı bir məntəqədədir. Yəni o mübarizəyə ki, tamam o kariyerlər əl-ələ verirlər, o 5000 nəfərə ki, illə o deşirlər, qərar dadı ya müvaqqat, təəssüfana bu cür deyildi. Fəqət 3000 nəfər bu kariyerlərdən ki, o 5 dənə əsli şirkət fəaliyyət azara girmək. Və bu özü bazı biləxərə bir sürü müşkülat gəldi və müşkülat bu mənaya ki, biləxərə orada alan məsələyi şirkətin mesela Azərbaycan mətrək edildi. Bədələr ki, veriblər. Məsələn, rəisi neçə, üç həftə bundan qabaq vardı fikir, buraya getmişdir, vədə verir ki, şirkətin mesela Azərbaycan düzəldir, sizin zatları üzələcək. Və bu özü bağlısı oldu ki, tahıq edib, ləxərə kariyerlər bəzən kariyerlər bu ki, hamısı etisaba gəlmədilər. Biz şeyləri ləxərə mütəvəxəm oldular, bu yana bu adam bunu bərdaşt edə bilmir ki, elə bilir ki, ləxərə bunun bir təsir deyildi. Və ələm bu dəhvəki kariyerlər etisaba əlmədilər o. 4 gün davam elədilər, gecə gündüz orada qaldılar, qarfərmə təhdid edilədi, ərəb elədi, çadırlarını yığışdırdı, suyu qətələdi, aşbasanını qətələdi, vəli qarcərlər kəmakam qaldı. Vəli nəhayətən, Cumhuriyyət İslamı kullən nəhayətən, hər yerdəki qarcərlər, mühüm mərakizdə, etisaba deyirlər və etisab bir həftə çoxalır, müddəti çoxalır, həməşə səyilir, ərəbunla təhdid edilər və nəhayətən sərqunlar. Bu söngündə bu əbqatdakı Cumhuriyyət İslamı həmlə elədi qarcərlərə, filmlədərə göstərdi. Bunu göstərir ki, Cumhuriyyət İslamı ya hətləqəl baxşı Karfarbay şirkəti mesela söngün ki, orada vardı, irtibatı çox nəzik tənqatəngi vardı və hesabzadınan milli intizamı ilə və bunlar bunu göstərir ki, müsəmməmdirlər ki, qarjərləri qorxudurlar ki, qarjərlər icazə cürət eləmirlə bilirdilər. Ələn məsələ burada budur, ki, sizə suallar ki, bir xərək qarjərlər gələk nə edirlər? Bu təhdidlərin qabağına gələk nə edirlər? Əlacı nə mənədir? Bir illi etisab verilir, neçə dər etisə verilir, hər həftə vədə verilir, qərar verilir, biləxərə bir müddətdən sonra cəhəbələrdən cəhəbələrdən sərqı verilir, qarcı eləcələr. Bunun qabağında cəhət dayanmaq bu mənəsi budur ki, tamam o şirkətlər, tamam o 9 dənə böyük şirkəti peymankarı ki, orada vardır. Bunlar da əvvəlin fırsatdə fəalin, rəhbəran o qarcıları, adamlar ki, etisabı rəhbərlik edirlər, şünaqda şudurlar, gərək məcməyə umumu qurarlar. Məcmə umumu qurarlar və bir nəzərə söhbət edirlər, ərziyabı edirlər. Nə geçdi söncündə? Bu söhbətə gələn biz burada edirlər, ona da qatdan gələk, orada edirlər. Nə geçdi? İşqalatı harada idi? Nədir edə bildik bu hesab etisabını? Yəni, vaqa ələ bunu gətirəndə özümüzü sazıman bilək və dövlətin və qarfarmanın təhrüzünü qabağını deyirlər. Bu mühümtərin məsələ ki, qarşıya bunu sənəcə ciddi bir dədə bir şeydir. İkinci məsələ budur ki, qəblən də görsədim ki, ehtisab ki, mədənində qalsa, hər yerdə başlasa,
mədənin məhəbbəti qapını da qalsa, məhəbbəti mədənin da qalsa, şansı büyük ki, bu hesab pirizliğe yetişə çox azdır. Və bunu geçen dəfə də göstərdilər burada. Və bu dəfə də müşahısan buyurur. Yəni, o yerdə ki, qarıcılar tamam səslərin yuxarıdır. Eşiyə çıxdılar, gəldilər şəhərə, xiyabana çıxdılar. Xanavadələr bilərlərini qarşıladı. O bizim mərakçı qarıcılarla bir dəxə bilərlərini ömrədi. Bunu yüzərdik ki, qarıcılar fəqət 5000 dənə qarıcılar da minlər nəfərdir. Minlər nəfəri Cumhuriyyət İslamı elə bilməz səqqədələr. Minlər nəfəri elə bilməz Qutasarlar zindan edilər. Bu, bunu göstərir ki, əhəmiyyət büyük ki, bu bir müttəhid olurlar, məcmumu qoyurlar, siyasətləri təyin edirlər, özlərin amadə edirlər, gələn doğru bir hesab mübarizələrinə ki, başlayırlar. Bunun da şəranında bir daxil, vədələri ki, bilələrini veriblər ki, bir seri vədə də verirlər. Kəmakan fişar gətirilir ki, vədələri əməl edir. Hərçənd, nəhayətən, təzribətən bu göstərir ki, Cumhuri İslamı bir illə vədə verir, əməli eləmir. Yəni, nəticə qarşıları da gəyək təslim tuturlar, bu vədələrin əməli ilə muğamir, yəni gərək neyin elər, etirazlarını gəyək çağdırır eşiyə və cəmbiyyəti məntəqə və o bizim mərakizi qarşıları ki, Azərbaycan şəhərində böyük mərakizlərdir, eləm himayət eləyə bilənlər. İstəyirlər ki, vəsə bunların xasılarını yetirir. İstəyirlər ki, o qarşıları ki, dəstçil olubla azad olurlar. Pərvəndəyi əmniyyəti bilələrinə cəmlətdir. Etisab qarşılarının haqqı qarşıların hüququ vermirlər. Haqqı bilməsini verilir. Və kull məzlumudur, kull məsələyi söngünü elirlər. Məsələyi tamam o məntəqəyi vərzıqan. O məntəqədə tamam o cəmiyyət minlər nəfəri ki, orada vardır. Və bu halətlərdə ki, vəsəb və təhbəri qarşıları, mübarizat qarşıları elə bilər nəfərə. Cumhuriyyət İslamının qabağında dayana və xasılarını qüvvətə təmin edir. Məhəmməd Şükür, axırıncı sual budur ki, 2 dəqiqə təqribən vaxtımızdan qalıb 2 dəqiqənin içində. Ələn etirazlar, etisabat qarcəri çox-çox hər yerdə görüşür. İki nümunəsinə mən işarə edirəm və sualımı mətrə edirəm. Ələn Petroşumi, Təbriz, Seşənmə günü 21 tirdə bərxatır icrasazı həmsansazı buluqları və rəfə təbiz qapının qabağında, Petroşumi qabağında etirazat əl vuruplar. Bazı şəxslərin müxabirat, Urumiyyə və Təbriz etirazı əl vuruplar. Sonqını tıka əlan dedik ki, etirazlı idi. Nə cür ola bilər bu etirazlar bir-birinə qoşurlar, nə cür onlar bir-birindən himayət eləyərlər və nə cür eləyə bilərlər qarşılar bir dənə müttəhid bir etirazı qabağa qoyarlar. Dəqiqən, məsələ bu ki, dəsmuzda ki, yuxarıya gedə hüquqlar bərabər ola və tamamı mutalibat ki, züncün mətləyilə, ya başan qarqiyanı pidüşümü də büyünlərə məsələn mətləyiləmişə təqdir gələn, bunlar ki, işlə bağlı şəhərlərim ki, müxabirət dəyişdirilər bilə xələ, ümumiyyətən gedir hüquqlara, məsələn, hüquqlara aşağıdadır və ədədir. Bunu görsədir ki, bilə xələ, təhrizi ki, hükumət edibdir, kullu qarıcəri, qarıcər, bazı şəhərlər, pidüşümü, züncün fərq eləmir. Dövlət siyasəti, dövlət rəisi bu ki, kullan təhriz eləsinlər, haqqı məişət və zindəcəndir, uğurları azalsınlar, təhdid eləsinlər, sərqib eləsin. Bunun qabağında gəyək döyənə. Nəcür döyənə budur ki, ələn sizdə iş elədir. Bu etirazlar, bu etisaflar ki, müxtəlif bəxşilərdə, müxabiratda, bazı şəhərlərdə, petroşimidə, söngündə, maşın sazıda, traktor sazıda, məzmin qulağın hamısında etiraz vardır. Bunlar hamısı ələn bəxtdir ki, bunu yetişərək ki, bəyaniyə verirlər. Bəyaniyə verirlər ki, biz məsələn Qarjalan sənətiyə məntəqə, Şumalı Qərbi Kişvər Müzüncünün zatlarından himayət edirik. Biz Qarjalan müxabirat, məsələn, Bansəsivan müxabirat və Bansı müəllimlər, yobusu əxşar ki, müxtəlidərə himayət edirik. Bu xası əfzaşı rəsmimizdir ki, Qarjalıdır. Mənzumur ki, bir çəri qüstlərdə və fəratər əz bu məhəllədə ki, bu etiraz vardır. Bəyaniyə verirlər, bir-birinin mübarizəsində himayət edirlər və dəvət edirlər ki, biləxərə bu mübarizələr təhqə edirlər və hamı ələlə verirlər. Çünki əsasən müddəhəd olmaqla, bir olmaqla hükumətin qabağındadır ki, elə bilərlər. Tamamı əxrək etirazlar vardır. Bəhəqdir, öz mütələbələrin Cumhur İslamı və qarqlanmalarına təmin. Çox məmnun Məhəmməd Şükür, Həmbəsin İnsan Bərnaməsinin dəvətini gəlmişdiniz və bu günləri bizləndiniz. Sağ olasın. Əziz tamaşaçılar, Həmbəsli İnsani bərnaməsini tamaşa edirdiniz. Bu bərnamədə Məhəmməd Şükür ilə söhbət edirdik. Dəbir Komite Azərbaycan Hizb-i Komünist Qarqəri İranla. Songunun etisabının modundə mədən etirazlarına etisablarının modunda söhbət edirdik. Çox sizdən məmnunuq ki, bu bərnaməni tamaşa edəmişsiniz və ümidvarı ki, bərnamədən xoşuz gəlmiş olsun. Gələn bərnamə qədər mən siz üçün şadlıq arzulayıram.